Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'de bir iş adamı Sadreddin Bey zeng etdi ki, size maşın hediye etmek istəyirik. Baku Vez haber verir ki, bunu medianın gündəminə düşen Sərvər Bəşirlinin kardeşi İmamverdi Bəşirli bildirib. Qeyd edək ki, Türkiyəli iş adamı kırmızı rəngli köhnə avtomobili ilə Türkiyəyə yardım kampaniyasına qoşularaq yorğan döşək və digər ləvazimatlar aparan Sərvər Bəşirliyə avtomobil hədiyyə edib. Daha ətraflı